Paytaxt ərazisində qəribə küçə adlarına tez-tez rast gəlmək olar. Elə olduğumuz bu küçə kimi, Kəndçi küçəsi. Nizami rayon Keçili qəsəbəsində yerləşən bu küçəyə 1930-cu illərdə bu ad verilib. Elə yaradılan yeni komissiyanın da əsas məqsədi ondan ibarətdir ki, bu cür küçələrin adı dəyişdirilsin və yeni adlar verilsin. Bakı Şəhər İcra Hakimiyyətində yaradılan komissiya həm də küçələrə adların verilməsi və onların dəyişdirilməsi ilə məşğul olacaq. Eyni adlı küçə problemini həll etmək üçün vahid məlumat bazası yaradılacaq. Müəyyən küçələr var ki, müxtəlif rayonlarda, amma eyni adı daşıyır. Həmən adla küçələrin inventarizasiyası aparılıb, məlumat bazası yaradılandan sonra həmən adların yeni adlarla əvəz olunmasının əlaqədar işlər aparılacaq. Komissiyanın tərkibinə şəhər və paytaxt rayonları, icra hakimiyyətlərinin məsul nümayəndələri yanaşı, tarixçi və dilçi alimlər daxil edildi. Adlar dilçi və tarixçi alimlər tərəfindən araşdırılır. Əsaslandırılmadan sonra proses icra ediləcək. Hansı ki küçə adlarını daşıyacaq şəxslərin, biz hətta düşünürük ki, o küçələrdə onlarla bağlı bir kiçik məlumat xarakterli lövhələr də asılsın ki, gələcəkdə bu bir növ məlumat xarakterli. Yəni, hər xarici vətəndaş gələrsə, hər hansı bir qonağımız gələrsə, o küçələrdəki küçənin kimin adına mənsub olduğunu bildirən bir lövhəciklər asılsın və bununla bağlı da o küçə və şəhər adlarının adlandırılması ilə bağlı işlərin qruplaşdırılması da aparılır. Qeyd edək ki, həmin komissiyanın artıq iclası da keçirilib. İclasda eyni adlı və adsız küçələrin, həmçinin ərazidə yenidən qurma işləri nəticəsində yaranan yeni küçələrin müəyyənləşdirilməsi və bununla bağlı təkliflərin hazırlanmasının təmin edilməsinə dair işlər aparılır. Elmir Məmmədov, Elşad Heydarov, Rauf Məmmədov, Astara Xəbər.